Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Roza Zərgərli çimərli geyimində fotolarını paylaşıb. Lent Az xəbər verir ki, o Instagram hesabında yayımladığı fotolarda göy rəngli bikini ilə poza verib. Açıq-saçıq pozalarda fotosesiyalar etdirən Rozanın bu dəfə geyindiyi pareo ilə bədənini gizlətməyə çalışdığı diqqətdən yayınmayıb. Həmin fotoları təqdim edirik.